Toyuq çöpüşü üçün toyuq döşəti. Çöpüşü, yəni bütün marketlərin çoxusunda var, böyük Bravo marketlərdən də var hamısında. Biberlərdən istifadə edəcəm. Toyuqların arasında yaşıl və qırmızı biber. Bu gördüyünüz kartuşka, pomidor, barmızan isə yanına qızartma kimi sobada qoyacağım, qızarsın. Toyuq çöpüşü marinat eləsəz daha yaxşı olur. Sarımsaqlı sos onunla marinat eləyəcəm öncədən. Dozusu yox təbii ki öz yerində. Bu şəkildə kalorat doğradım. Çox xırda da eləmirsiniz, çünki bilçikcə yığılır qurumasın da sobada. Toyuqları, döşətini kalorat doğradım. Əgər sarımsaqlı sos vurmaq istəməsəniz, evdə varsa mayonez və yaxud xama onunla da vura bilərsiniz. Qarğıdalı yağı və yaxud zeytin yağı, duz, üstüyot, ədviyyat varsa əlviyyat da pul biber, yəni vura bilərsiniz, yəni dadını daha da gözəl eləyəcək. Bir diş sarımsaq da vura bilərsiniz. Qarışdırırsınız, biraz yarım saat qalsın. Qarabəzləri, biberləri yuduqdan sonra bu şəkildə doğrayıb, sonra xırda-xırda balaca kralat doğrayıb, çöpə kesitmək üçün. Əgər çöplər uzun olarsa aldığınız, onları iki yerə də bölüb və yaxud da biraz kəsə bilərsiniz satmaq üçün, daha rahat olsun deyə. Biberlərimizi balaca kvadrat doğrayırıq. Çox iki olanda qıraqlarından çıxır, səliqəsiz olur. Baxımcanları isə zebra sayağı, zolaq kimi soyuruq. Yəni acılıq olmasın ona görə. Baxımcanla kartoşkanı da bir yerdə duz, üstüyot, mayonez və yaxud sarımsaqlı sosdan vurub duruyaq, qarışdırıram. Çöpləri biraz qısaltdım bu şəkildə. İndi isə başlayıram pişirməyə. Altdan biberi keçirdirəm. Toyuq, sonra bir biber. Belə rəngli deyə bilərsiniz, yəni. Toyuq çöpüş işləri hazırdır. Bunu tavada da pişirə bilərsiniz, qızarda bilərsiniz, yəni sobada da, hər ikisində də olar. 1 kilo toyuq döşətindən və 4 ədəd 2 ədəd qırmızı, 2 ədəd yaşıl biberlərdən 20 ədəd toyuq çöpüşü çıxdı. Yəni həm doyumlu, həm görünüşü gözəl, həm dadı ləzzətli olur. Bu ayrı bir qabda, toyuqları ayrı bir qabda belə hazır etdim, indi qoyacaq bu sobaya. Arası 180-190 dərəcədə 20 dəqiqə, 25 dəqiqəyə hazır olur. Videomuzun sonuna çatdıq. Gördüyünüz kimi toyuq çöpüş tərəvəz qızartmalarıyla hazırdır.